44 gün davam edən vətən müharibəsində qəhrəmancasına şəhid olmuş igid əsgərlərimizdən biri də Zaqatala rayon Aşağıtalı kənd sakini leytenant Valeh Bədəlovdur. O 1990-cı ildə anadan olmuşdu. Təhsilini Qafqaz Universitetində alan Valeh 2012-ci ildə hərbi xidmətə yollanmışdır. Xüsusi təyinatlı qoşunlarda 3 il kurs keçmişdir. Daha sonra leytenant rütbəsini alaraq 16 aprel 2016-cı il tarixində Lələtəpə oğlunda gedən döyüşlərdə iştirak edərək qəhrəmanlıq göstərmişdir. 2018-ci ildə Türkiyədə keçirilən hərbi təlimlərdə süsü fərqləndiyinə görə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan onu ön sıraya çıxardaraq bütün hərbiçilərə özünü tutub demişdir ki, əsl zabit belə olar. Vətən müharibəsində onun taboru əvvəlcə Murov dağındakı yüksəklikdə yerləşən mövqələrimizi erməni işğalçılarından azad etmişlər. Daha sonra Valeh cəbhənin ən ağır döyüşləri gedən Füzuli və Cəbrayıl istiqamətinə qayıdıb. Oktyabrın 7-sində Valeh döyüş, yaralı döyüşçüləri döyüş meydanından çıxararkən şəhidlik zirvəsinə ucalıb. Valehdən gediyi 2 az yaşlı körpə balası qalıb. Onlar hələ də atalarının qayıdacağına inanırlar. Asta basın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda sönmüş şəhid həvəsi var. Qurban olum, yavaş gəzin, o dağlarda, o daşlarda, qara şallı bir ananın dağlar boyda yarası var.